Etirazçılar Paşinyanın istefasını tələb edirlər. Sputnik Ermənistan yazır ki, Ermənistanda 44 günlük müharibədə həlak olan hərbçilərin qohumları, eləcə də onlara dəstək verən vətəndaşlar Başnazir Nikol Paşinyanın impiçmenti tələbi ilə parlament binası yaxınlığında toplaşmağa başlayıblar. Parlament binasının xidməti girişinə çoxlu sayda polis qüvvələri cəlb olunub. Bütün küçə polis qüvvələri tərəfindən mühasirəyə alınıb. Etirazçılar bir gün əvvəl aksiya keçiriblər. Sentyabrın 13-ünə keçən gecə Azərbaycan-Ermənistan sərhədində baş verən qarşıdurmanın günahkarı Nikol Paşinyanı hesab edirlər. Fəallar Milli Assambleyanın binasını mühasirəyə almaq niyyətindədirlər. Hazırda aksiya iştirakçıları parlamentarilərlə orada görüşmək niyyətində olan xidməti girişə doğru gedirlər.